Tarix 1984-cü il. Los Angeles'də keçirilən beynəlxalq olimpiyadada finala yüksələn Məhəmməd Əli Rəşvan judonun əfsanəsi Yasuhiro Yamashita ilə qarşılaşıb. Nəfəslər tutulub. Bütün tamaşaçılar judo finalını izləyirdi. Ancaq həmin gün orada elə hadisə baş verəcəkdi ki, minlərlə insan İslamı seçəcək və müsəlman olacaqdı. 16 yanvar 1956-cı ildə Misirdə anadan olan Məhəmməd Əli Rəşvan judoçu döyüşçü idi. 1972-ci ildə ilk dəfə beynəlxalq arenada yarışan, 1982-1983-cü illərdə Afrikada keçirilən turnirlərdə qızıl medal qazanan Rəşvan, 1984-cü ildə həyatının ən mühüm anlarını yaşayırdı. Los Angeles-də keçirilən beynəlxalq olimpiyadada finala yüksələn Rəşvan, judo əfsanəsi Yasuhiro Yamashita ilə üz-üzə gəlib. Çempionu müəyyənləşdirmək üçün cəmi bir oyun qalmışdı. Qarşılaşmadan əvvəl hamı Rəşvanın finalda qalib gələcəyinə əmin idi. Çünki Yapon judoçu Yamashita əvvəlki oyunda sağ ayağından ciddi şəkildə zədələnmiş və əzələ yırtığı yaranmışdı. Hətta meydançaya çıxmaqda belə çətinlik çəkirdi. Final oyunu başlamışdı. Hər kəsin gözləntisi, oyunun başlamasından dərhal sonra Rəşvanın rəqibinin sağ ayağına zərbə vuraraq bir neçə dəqiqə sonra oyunu bitirib rahat çempion olması idi. Lakin gözlənilən baş vermədi. Rəşvanın məşqçisi də daxil olmaqla hamı sağ ayağını vur deməsinə baxmayaraq, Rəşvan rəqibinin sağ ayağına heç bir zərbə vurmadı. O, bir gedişdə qazana biləcəyi qələbəni mənəvi prinsiplərinə görə öz əlləri ilə rəqibinə təhvil verdi. Görüşdə Yamashita qalib gəldi və Rəşvan gümüş medalla kifayətləndi. Oyunun sonunda jurnalistlər Rəşvandan rəsmi qaydalara görə rəqibinin sağ ayağına zərbə endirməkdə problem olmadığı halda niyə belə etdiyini soruşduqda o belə cavab verib. Mənim dinim insanlara zərər verməyi qadağan edir. Onu belə vəziyyətdə vursaydım, ömürlük əlil ola bilərdi. Medal üçün buna dəyməzdi. Bu sözlərindən sonra Rəşvan milyonlarla insanın sevgisini qazanmışdı. Həmin il minlərlə insanın onun rəftarından təsirlənib İslamı öyrənərək müsəlman olduqları qeyd edilmişdi. Hətta onlardan biri Yapon xanım Riko ona aşiq olub və onunla evlənib. Beynəlxalq Fair Play Komitəsi Rəşvanı 1984 Fair Play mükafatına layiq görüb. Daha sonra Yaponiyaya gedəndə onu orada kral kimi qarşılayıblar. 1992-ci ildə təqaüdə çıxdıqdan sonra judo hakimliyi edib və hazırda Misir Judo Federasiyasının üzvüdür.